Salam, hər vaxtınız xeyirli olsun. Xəbərimiz var efirdədir. Studiyada Murad İbrahimoğludur. Kürdəmirdə piyadanın ölümü ilə nəticələnən yol qəzası baş verib. Hadisə Bakı-Qazax yolunun Kərdar kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Minik avtomobilinin sürücüsü Kürdəmir rayonu istiqamətində hərəkətdə olarkən yolu keçmək istəyən Ərəb Qubalı kənd sakinini vurub. Zərbənin təsirindən piyada yolun digər hissəsinə düşüb və başqa avtomobillərin altında qalıb. Dünyasını dəyişən piyadanın cəsədinin qalıqları aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilinən Şirvan şəhər sakini, əvvəllər məhkum olunmuş şəxs saxlanılıb. Onun üzərinə baxış zamanı 2 büküm narkotik maddə olan heroin aşkarlanıb. Əməliyyat tədbirlərinin davamı olaraq həmin şəxsin yaşadığı ünvana baxış keçirilib. Bu zaman evin həyətyanı sayəsində torpağa bastırılmış torbanın içərisindən 53 ədəd salafan bükümdə olan ümumi çəkisi 170 qramdan artıq heroin, eləcə də metamfetamin, marixuana, narkotik tərkibli metadon həbləri və bir ədəd elektron tərəzi aşkar olunub. Faktla bağlı cinayət işi açılıb. Saxlanılan şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Şirvan şəhər sakini Aytac Miriyevanın bu ilin avqustunda Şirvan şəhər mərkəzi xəstəxanasında yeni doğulmuş uşağının ölməsi faktı ilə bağlı Şirvan şəhər prokurorluğunda araşdırma aparılıb. Müəyyən edilib ki, qeyd olunan xəstəxanada mama ginekoloq işləyən həkim tərəfindən diaqnozun düzgün təyin edilməməsi, doğuş prosesinin başa çatdırılma üsulunun ona təyin edilmiş diaqnoza uyğun düzgün seçilməməsi, şəkərli diabetlə bağlı iri dölə əsasən tibbi göstəriş əsasında doğuşun cərrahi yolla başa çatdırılmaması nəticəsində yeni doğulmuş uşaq həyatını itirib. Həkim barəsində cinayət işi başlanılıb. İstintaq davam edir. Xəbərimiz vara baxırsınız. Müasir dövrdə inklüziv təhsil dedikdə məktəbə qədər və ümumi təhsil müəssisələrində şagird və tələbələrin təhsil prosesi nəzərdə tutulur. İnklüziv təhsil hər hansı ayrı seçkiliyin qarşısını alır, müxtəlif nevroloji və digər xəstəlikləri olanlara belə mükəmməl təhsil almaq imkanı verir. Bugün ölkəmizdə bir sıra məktəblərdə inklüziv siniflər mövcuddur. Əməkdaşımız Rəfilə Rafiq qızı 5 saylı peşə məktəbində inklüziv təhsil alan tələbələrlə həm söhbət olub. İzləyək. Bu sənədi istəyirdim, amma valideynlərim biraz narazılıq göstərdi. Çünki özüm əməliyyat olmuşum deyənə ona görə çox qoymurdular. İndi alındığı təhsilimi davam etdirirəm. 2-3 ay bundan qabaq qannaçıq üzrə inklüziv dərsə qəbul oldum. Təsadüfən, yəni eşidərək qəbul oldum. Onu bitirəndən sonra aşbazlığa da həvəsim var idi. Qeydətə qəbul oldum və alındı. İndi aşbazlıqda təhsil alıram. Sənədimi sevirəm. Anarın sənədini sevdiyi gözlərindən də sezilir. Deyir, aşbaz olmaq uşaqlıqdan arzumdur. Böyük iradəsi sayəsində o, bugün 5 saylı Bakı Peşə Məktəbində aşbaz ixtisası üzrə inklüziv təhsil alır. Sağlamlıq imkanlarının məhdud olması onun üçün heç bir maniyə yaratmır. O, yenə də həvəslə peşəsinin incilərini öyrənməyə davam edir. Anar deyir ki, hər bir yeməyin hazırlanma qaydası var. Ədviyyatları düzgün, normasında vurmalısan ki, əlinin duzu bilinsin. Böyük mətbəxləri qət etmək isə ən böyük arzusudur. Bu isə həm də onu deməyə əsas verir ki, təhsil almaq həvəsi heç bir əngəl tanımır. Növbəti müsahibim isə istedadı və qabiliyyəti ilə fərqlənir. Arzusu, ictimai televiziyada səs operatoru vəzifəsində çalışmaqdır. Keçən ilin sentyabrında bu ixtisasa qəbul olmuşam səs operatorluğuna. Mənim uşaqlıqdan bəri həvəsim var səs operatoru olmaq. Gələcəkdə televiziyada ixtisasım üzrə səs operatorluğu işləmək istəyərəm. Tanışlarda belə oran tam yox, belə oran var. Ondan həvəs yarandı ki, mən də səs operatoru oldum. Arzusunu yerinə yetirmək üçün əzm və həvəslə təhsilini davam edir. İndidən montajla maraqlanaraq biliklərini artırmağa çalışır. Yaradıcılıq prosesində gördüyü işlərə öz fantaziyasını da əlavə edir. Deyir, öz üzərimdə işləsəm, gələcəkdə çox güclü kadr ola bilərəm. Bu xüsusi kateqoriyadan olan uşaqlar üçün məktəbdə hər bir şərait yaradılıb. Müasir standartlara cavab verən texnika və avadanlıqlar mövcuddur. Məktəbdə həmçinin video çəkiliş üzrə operator, kinomontajçı, səs operatoru, florist və digər ixtisaslar üzrə dərslər keçirilir. Burada sağlamlıq imkanlarından asılı olmayaraq hər kəsin
təhsil almaq və yaxud təhsilini dəyişmə imkanı var. Rəhilə Rafiqqızı, Zaur Ağamir, İTV Xəbər. Və sonda. Milli Hidrometeorologiya Xidmətindən verilən xəbərə görə Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 13-15, gündüz 17-20. Bakıda gecə 13-15, gündüz 17-20 dərəcə isti olacaq. Rayonlarda da havanın qeyri-sabit keçəcəyi gözlənilir. Bölgələrdə də əksər rayonlarda yağmursuz hava şəraiti gözlənilir. Lakin gündüz saatlarında bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı ehtimalı olunur. Havanın maksimal temperaturu aran rayonlarında 15-20, dağlarda isə 5-10 dərəcə isti olacaq. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bugünə bu qədər. Efirimizi isə həmkarım Pərvin Əskərlinin təqdimatında İTV Xəbərin 12 buraxılışı davam etdirəcək. Pərvin, hər vaxtınız xeyir. Hər vaxtınız xeyirli olsun Murad, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılarımız. İTV Xəbər efirdədir. Uğurlar söz sizdədir. Təşəkkür.